Erməni Dağları kanalı spam edir. Kanala abunə olun və videonu bəyənin. Bizi virtual döyüşdə tək qoymayın. Şərhlərdə Qarabağ Azərbaycandır yazın. Ermənistanın sərhəddə təxribatlar törətməkdə məqsədi öz əməllərini Azərbaycanın üzərinə ataraq təcavüzkər ölkə kimi qələmə verməkdir. Türkiyənin Azərbaycandakı keçmiş hərbi ordunun ehtiyatda olan generalı mətbuat azı açıqlamasında deyib. O bildirib ki, İrəvan təxribatlar törətməklə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının hərbi gücünü bölgəyə cəlb etmək istəyir. Bu Ermənistan hakimiyyətinin başqa məqsədləri də var. Onlar ötən il sentyabrın 27-sindən noyabrın 10-una dək davam edən müharibədə işğalçı ölkənin düçar olduğu acınacaqlı məğlubiyyəti unutdurmaq istəyirlər. Həmçinin 10 noyabr bəyanatında əks olunan digər tələblərin yerinə yetirilməsini əngitmək və seçki qabağı dövrdə daxili siyasətdə manipulyasiya etmək istəyirlər. Qarabağdakı xüsusilə də Şuşaya qarşı açılan atəşlər və cinayət fəaliyyətləri oradakı ermənilərin terror təşkilatının əməlidir. Buna görə də birgə monitoring mərkəzində fəaliyyət göstərən Rusiya və Türkiyənin hərəkətə keçməsi lazımdır. Yəni bu terror əməllərini həyata keçirənlərin yerinin müəyyən edilməsi, bunun qarşısının alınması, Ermənistana xəbərdarlıq edilməsi vacibdir. Bəlli oldu ki, işğalçılar boş dayanmaq niyyətində deyillər. Ona görə də Rusiya, Azərbaycan və Ermənistan tərəfinin ümumi razılığı əsasında sərhəd bölgəsində əskərlərin bir-birlə təmasda olmamaları, 5 metrdən yaxın məsafədə bir-birlərinə yaxınlaşmaları məsələsi gündəmə gətirilməlidir. Həmçinin terrorçuluq əməlləri davam edərsə, Azərbaycan ordusu bu əməlləri törətməyə çalışan ünsürlərə qarşı hərəkətə keçib onları məhv etməlidir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.